وَلْتَكُنْ مِنْكُمْ أُمَّةٌ يَدْعُونَ إِلَى الْخَيْرِ وَيَأْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْهَوْنَ عَنِ الْمُنْكَرِ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verir ki, sebri pozan sebepler nelerdir? Hansı emeller sebri pozur, yani sebri edenlerden olmursa? Birincisi, güzel kardeşim, Allah sana bereket versin. Sebir, heygeten kalbin emellerindendir. Çünkü Allah'ın sevdiği ve razı kaldığı emeller hem kalpte hem de zahirde olur. Zahirde olan əməllər gözlə görünəndir, bilinəndir, məruftur. Ancaq qəlbdə olan əməllər var və həmçində qəlbin sözləri var, hansı ki onlar Allahın razı qaldığı, sevdiyi əməllər və sözlərdir. Onlardan biri də səbirdir. Və həmçinin onlardan biri ixlasdır, onlardan biri təvəkküldür və səbir də onlardan biridir. Səbrin əsil yeri qəlbdir. Qəlbi, səbrin əsir yeri qəlbdir. Yəni insan ona bir müsibət gəldiyi zaman bacardığı qədər qəlbini ona baş verən müsibətə razı salmalıdır. Yəni qəlbi ilə Allahın ona yazdığına, Allahın onun üçün təqdir etdiyini qəbul etməlidir. Qəlbi ilə. Və bu da ən çətini olanıdır. Çünki insan bəzən öz əzalarına, öz dilinə sahib çıxa bilir. Ancaq qəlbini islah edə bacarmır. Ona görə ən gözəl odur ki, insan öz qəlbini Allahın ona təqdir etdiyinə razı salsın. Yəni, bilsin ki, bunda onun üçün xeyir vardır. Və şübhə yoxdur ki, birincisi səbir, yəni dillə olan səbirdir. Yəni, ona bir müsibət gəldiyi zaman dilini Rəbbinə qarşı asi olmaqdan qormasıdır. Nə üçün bu müsibət mənə gəldi? Mən olmayaydım, bu başqası olaydı. Mən nə etdim də bu müsibət mənə gəldi? Buna bənzər asiliyə aparan sözlərdən insan uzaq olmalıdır. Və ikincisi, səbir anında insanın öz əzalarını qoruyub saxlamasıdır. Üz başını yırtmasıdır, paltarını cırmasıdır. Və həmçinin özünü divara, yerdən yerə vurmasıdır. Və ən axırda da, ən üstünü də qəlbini razı salmasıdır. Qəlbən Allahın ona göndərdiyi o müsibətə səbr etməsidir. Deməli, səbrin insanın səbr etməsi həm qəlbi ilə, həm dili ilə və həmçinin də əzaları ilə olur. Və şübhə yoxdur ki, səbrin ən gözəl vaxtı və insanın ən çox savab qazandığı vaxtı o müsibət anıdır. Yəni, çünki fikir versəz, kiminsə evladına müsibət gəlir, kiminsə miniyinə, kiminsə işinə və kiminsə valideynlərinə, yaşadığı mənzilinə və nə qədər müsibətlər var ki, insan bu müsibətlərlə bugünkü gündə qarşılaşır. Yəni, dünya elə bir yerdir ki, insan ona gələn bir zənglə bütün həyatı çevrilir. İnsan bəzən öz evladını məktəbə qoymaq üçün, məktəbə təhsil etmək üçün, adını yazdırmaq üçün qandan analiz verir və görürsən ki, subhanallah, evladının qanında və özünün də heç bir imkanı olmadığı və tək bir balası olduğu halda qanında görürsən ki, bəzi xəstəliklər çıxır. Həqiqətən bu böyük müsibətlərdən bir insan həmən ki anda və bu müsibətin əsl baş verdiyi anda olan səbir, səbrin ən güclüsüdür. Yəni, insanın bu anda özünü saxlamasıdır. Və ən çətin anda budur. Yəni, görsən ki, insana bir müsibət gəlir. İnsan həmən ki, an üst başını yırtır və dilini istəsə-istəməsə də asilığa sövq edir və həmçinin qəlbi də buna razı olmur. Çünki qəlbin razı olmaması o olan əməlləri, o qəlbindəki, qəlbinin o çıxartdığı bir şeyi, qəlbinin bəhrəsini elə bir ki, əzalarında və dilində göstərir. Ona görə, yəni, mümkün deyil ki, insan qəlbim rahatdır desin, qəlbimlə səbirlədim desin və sonra üzünü başını yırtmasın.
Və o demək üzünü başını yırtırsa, birinci onun asılığa səbəb olan yeri elə qəlbidir. Çünki bəzən çölə xaricə göstərilən əməllər qəlbin içindəki əməllər olur. İnsan bəzən qəlbinin içindəki əməlləri xaricə çıxardır. Yəni bu da yəni səbir anının yəni səbir etməməyə səbir həmin ki insanın müsibət anında səbir etməməsinin əlamətlərindəndir. Və bir də ki səbir şübhə yoxdur ki yəni Allahın ona əmr etdiyi əmrləri yerinə yetirməkdə olan səbirdir və həmçinin insanın səbir yəni onun başına gələn müsibətlərdə etdiyi səbirdir. Bunların hamısı səbrə dəlalət edir. Allahdan istəyirik ki, Allah Teala bizi müsibətlər anında səbir edən qullarından eyləsin və bizi müsibət istəyən qullarından eyləməsin. Və bəzən insan göz görür ki, insan bəzən nemət içərisində yaşayır və Allahdan müsibət istəyir ki, səbr eləməyə. Buna görə insan Allahdan müsibət istəməməlidir. Allahdan daim dua edərək istəməlidir ki, Rabbənə ətinə fid dünya həsənə və fil axirəti həsənə və qina əzabənlər. Allahım mənə dünyada da, axirətdə də xeyirli olan yaxşısını ver və məni cəhənnəm əzabından qoru. Bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm ənsarlardan olan sahabələrdən birini ziyarət edir. Hansı ki, xəstələnmişdi. Elə xəstələnmişdi ki, onun o çəkdiyi, onun musallat olduğu, ona baş verdiyi o xəstəlik onu cücə halına salmışdı. Əritmişdi təmiz sahabəni. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sən nəsə bir dua etdin mi? Deyir ki, etdim ya Rabbi. Və deyir ki, elə bir dua etdim ki, dedim ki, ya Rabbi, mənim axirətə bir şeyim qalmasın. Yəni, nə olacaqsa, mənə axirətdə dünyada baş versin. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, Subhanallah. Yəni, sən buna dözə bilməzsən. Nə üçün demirsən? Rabbənə ətinə fid dünya həsənə. Allahım, mənə dünyada yaxşısını və həmçinin də axirətdə yaxşısını ver və məni qəbir əzabından qoru. Və həmçinin şeyx deyir ki, fikir versəz Yusuf aleyhisselam dua etdiyi zaman hansı ki yəni Firavunun xanımı Yusuf aleyhisselama meyil etmişdi və Yusuf aleyhisselam ondan uzaqlaşmışdı və ona o pis təklifi yenə o pis təklifi ona təklif etmişdi. Pis əməli ona təklif etmişdi. Fikir versəz Yusuf aleyhisselam deyir ki, Rabbis sicnu əhəbbu ileyyə mimmə yədəunəni ileyh. Deyir ki, ey Rabbim zindan mənə onun məni dəvət etdiyindən daha yaxşıdır. Daha xeyirlidir. Elə bil ki, Rəbbindən zindan istəyir. Və deyir ki, əgər Rəbbindən başqa bir şey istəsəydi, Allah da onu ona verərdi. Zindan istədi və Rəbbi də ona verdi. Ona o zindanı verdi. Ona görə insan Rəbbindən istədiyi zaman gərək yaxşısını istəsin. Yəni Allahdan müsibət istəməsin və Allahdan onun üçün bir bəla istəməsin. Allahdan onun üçün imtahan istəməsin. Yəni Allah qorusun, insan müsibət gələr, imtahan gələr, ondan keçə bilməz. Qardaşlardan biri söhbət edir ki, deyir ki, bir qardaş var idi və deyirdi ki, dua edirdi ki, ya Rabbi, məni Yusuf aleyhisselamın etdiyin imtahan kimi imtahan eylə. Yəni Yusuf aleyhisselam nə ilə imtahan olmuşdu? Qadınla imtahan olmuşdu. Və o qədər öz imanına, öz təqvasına arxalanmışdı ki, və Rəbbindən belə bir imtahan istəyirdi. Və həmən ki, imtahan gəlir ona. Ancaq keçə bilmir imtahanla. Və hal-hazırda deyirlər ki, həmən ki, qardaş, yəni səfil bir vəziyyətdə yol izlədi. Yəni Allah qorusun, heç vaxt insan Rəbbindən yəni imtahan istəməsin. Rəbbindən yaxşı olanı istəsin. Və biz də Allahdan bunu istəyirik. Allahdan dünyada da, axirətdə də xeyirli olanı istəyirik. Və Allahdan istəyirik ki, Allah bizi, aləmimizi, zürriyyətimizi, zövcələrimizi cəhənnəm əzabından qorusun. Bütün müsəlmanlar, ölmüş və diri, bütün müsəlman mömin və kişiləri bağışlasın. Əmin. Və bizi sorğu-sualsız olaraq Firdevs cənnətinə daxil olanlardan, Peyğəmbər sallallahu aleyhi və səlləmin qonşusu olanlardan və orada Peyğəmbər sallallahu aleyhi və səlləmin Kəvthər bulağından su içənlərdən eyləsin. Əmin. Səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.